Salam dəyərli izləyicilər, gözəl bir torpaqdayam. Qəbələ rayonu Vəndam qəsəbəsidir. Yeddi gözəl şəlaləyə gedən yolun üstüdür, mənzərəsi görürsüz. Dağ mənzərəlidir. Torpaq biraz fərqli torpaqdır. Nəyi fərqlidir? Torpaq kənd təsərrüfat təyinatlıdır. El arasında deyirlər pay torpağı, torpaq ondandır. 18 sotdur. Həyətindən bax belə gözəl su keçir. Su arxı içməli. İçməli sudur. Qəbələ rayonu Vəndam qəsəbəsi 7 gözəl şəlalə, A-freymlər məşhur olan ərazidir. Baxın bax bu 7 gözəl tərəflərdir, görürsüz. Məşhur A-freymlər, villalar tikilən ərazidir. Bu ərazidədir bu torpaq. Yatırım üçün yaxşı variantdır, yaxşı fürsətdir. Bağ sala bilərsiniz, kənd təsərrüfatına uyğundur, balıqçılığa yaxşıdır, suyu var. Qazı bax buradadır, qaz zurbasını görürsüz. Qaz zurbası var, işığı yanındadır, internet xətti var. Bax görürsüz yaxınlıqda ev var. Torpağın qiymətin son qiyməti 5000 manatdır bir sotu, 18 sotdur. Ətraflı məlumat üçün zəng eləyirsiniz 050 501 36 36-ya. Gəlirsiniz yerində baxırsınız, vəsio. Alqı-satqı eləmək çox çətin deyil, asandır. Sadəcə olaraq kənd təsərrüfat təyinatlıdır. Onun üçün də qiyməti aşağıdır. Bu Qəbələ Vəndam 7 gözəl şəlalə, Rüskan deyilən ərazidədir bax bura, buralar. Tam belə göstərim sizə, yaşayış massividir, A-freymlər olan ərazilərdir. A-freymləri cüzi yaxınlaşdıraq, baxın. Və bu hissədə də villalar, bağ evləri var. Torpağın 2 ədəd yolu var. Nəzərinizə çatdırım. Yol 2 ədəddir. Gələrsiniz, baxarsınız yerində. Vəsio. Sənədləri də dediyim kimidir. Ətraflı məlumat üçün zəng eləyə bilərsiniz. 050 501 36 36.